Peşə təhsili məhsələrinə boş qalan yerlər üzrə elektron tələbə qəbulunun ikinci mərhələsi başlayıb. Sənəd qəbulu sentyabrın 14-ü saat 18-də başa çatacaq. Prosesdə ümumi və ya tam orta təhsil bazasını bitirən, həmçinin elektron tələbə qəbulunun birinci mərhələsində uğurlu nəticə göstərməyən şəxslər də iştirak edə bilərlər. Boş qalan yerlər üzrə müraciət imkanı birinci mərhələdə iştirak etməyənlər üçün də açıqdır. Bundan əlavə, birinci mərhələ zamanı uğur qazanan, lakin qəbul olduğu ixtisas üzrə təhsil almaqdan imtina edən şəxslərin də ikinci mərhələyə qatılmaq şansı var. İkinci mərhələdə ümumilikdə 9900 plan yeri ayrılıb. Bu plan yerlərinə 4140 yeri dövlət vəsaiti hesabına, 5760 yeri isə ödənişli əsaslarladır. Ümumilikdə 66 peşə təhsili müəssisəsində 120 ixtisas üzrə tələbə qəbulu həyata keçirilir. Tələbə qəbulu müraciətləri tamamilə ödənişsiz, elektron qaydadadır. Hər bir şəxs evdən çıxmadan yalnız şəxsiyyət vəsiqəsi və şəxsiyyət təsdiq edən sənəd və əvvəlki təhsil məlumatları, attestat məlumatlarını daxil edərək müraciətlərini təsdiq edə bilərlər.